Son aylar WhatsApp ani mesajlaşma sistemində online piramida dələduzluq sxemi əsasında çoxsaylı vətəndaşların aldadılaraq pul vəsaitlərinin ələ keçirildiyi barədə Daxili İşlər Nazirliyinə müraciətlər daxil olur. Qeyd edilən müraciətlər əsasında Daxili İşlər Nazirliyi Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat texniki tədbirlər nəticəsində müəyyən olunub ki, bir neçə ay əvvəl Vahid adlı şəxs tərəfindən WhatsApp mesajlaşma proqramında Yatırım adlı qrup yaradılıb. Həmin şəxs sosial şəbəkələrdə qrupun reklamını təşkil edərək müxtəlif yalan, şirnikləndirici vədlərlə insanların etibarını qazana bilib. Qardaşım, heç bir problem yoxdur. İstəyirsənsə, Allah bugün elədiyim ödənişləri də göstərim, mənə yatırımlar da göstərim. Yəni, 6000 manat mənə yatırım edənlər var. Yəni, çeklər də, yazışmalar hamısı durur. Ona müraciət edən vətəndaşlara yatırım etmək adı ilə qoyduqları sərmayənin iki mislini ödəyəcəyi barədə həqiqətə uyğun olmayan vədlər verən qrupun admini, qurduğu dələduzluq piramidası əsasında 100-dən artıq vətəndaşı aldadıb. Baş idarə əməkdaşları tərəfindən keçirilən zəruri əməliyyat tədbirləri nəticəsində həmin şəxsin Vahid Rızayev olduğu müəyyən edilib və o qısa zamanda saxlanılıb. Onun bir neçə ay ərzində zərər çəkənlərə 200 min manatdan artıq maddi ziyan vurduğu müəyyən edilib. Mən Rızayev Vahid Mahiroğlu 2022-ci mart ayında WhatsApp qrupu yarataraq orada insanlarla tanış olduq və orada onlara investisiya edib, onlayn yatırım qoyub, oradan qazanc əldə edəcəklərini bildirdim və aldatdım. Və onların hər birindən ayrı-ayrıcaqlı məbləğ 500 manatdan və 20 manata qədər məbləğlər aldım. Faktlarla bağlı Cinayət Məcəlləsinin dələduzluq maddəsinin bir neçə bəndi ilə cinayət işi başlanılıb. Vahid Rızayev təqsirləndirilən şəxs qismində cəlb edilməklə, barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Bu şəxsin qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə müraciət edə bilərlər. Sonda bir daha vətəndaşları onlayn platformalarda yayılan və heç bir iqtisadi əsası olmayan piramida dələduzluq sxemləri təşkil edən şəxslərə, həmçinin yatırım adı altında şişirdilmiş qazancılar vəd edən işbazlara inanmamağa çağırırıq.